Neçə hədislər var, ayələr var. Görürsən ki, ayə gəlir da soruşmur. Elə birbaşa özünə aid edir. Məsələn, Peyğəmbər s.ə.v xütbə verən olur. Sabit İbn Qays İbn Şəmməs radiyallahu anhu deyir, o insan təbiətcə cahuri sot, yəni hündür səsli olan bir insan idi. Və ayə nazil olur Hücrət surəsində: "Ya eyyuhellezine amenu la tarfa'u aswatakum fawqa sawtin nabi." Ey iman gətirənlər, siz səsinizi Peyğəmbər sallallahu səsindən yuxarı qaldırmayın. "Və la tejharu lahu bil qawli kecehri ba'dikum li ba'din an tahbata a'malukum wa antum la teş'urun." Ya bir-birinizi çağırdığınız kimi uca səslə çağırmayın. Və başqa ayədə gəlir ki, adıyla çağırmayın və özünüz də bilmədən əməlləriniz, hiss etmədən əməlləriniz batıl olar. Və bunu eşidəndən sonra xəstələnib yatağa düşür. Yəni elə bilir ki, bu özünə aid. Yəni o səsi, yüksək səsi var. Məndə səsini qaldırır. Deyir ki, onda mənə aid. Yəni əməllərim batıl oldu ki. Və Peyğəmbər sallallahu görür ki, bu yoxdur ortada. Falan ki, sabit harda deyirlər ki, bu ayədən sonra xəstələnib yatağa düşür. Deyir ki, yox, deyin ki, o cənnət əhlidir. Yəni fikir ver, məsələn, sahabələrin qarşıma ayə gəlir özü üçün. Demədi ki, bu hansı axmaqlar olacaq, onlara aiddir. Yəni görürsən nə qədər fərq var da. Amma görürsən ki, təkfir fikrinə düşən insanlar, ayə, bu ayə qonşuya aiddir. Bu ayə falan qonşuya aiddir. Bu hədis də falan kəsə aiddir. Özünə heç nə aid eləmir. Bax budur. Yəni düzgün, yəni tərbiyə almamaq. Yəni düzgün, məsələn, sahabələr necə idi?